Son zamanlar Naxçıvan barədə mütəmadi olaraq məlumatlar paylaşan jurnalist Heydər Oğuz bu dəfə Vasif Talıbovun Acarıstan Muxtar Respublikasında mülklərinə söhbət açıb. Jurnalist paylaşımında bildirib ki, Divan Suits Batumi Vasif Talıbovun savadının məhsuludur. Vasif xan tarixçidir. Buna baxmayaraq 21-ci əsri 11-11 əsr kimi oxuyur. Öz sahəsində bu qədər böyük düha sahibidirsə, görün indi onun iqtisadi savadı nə qədərdir. Görünür, Cənab Xanın coğrafi savadı qıcqırdığından o Naxçıvan Muxtar Respublikası ilə Acarıstan Muxtar Respublikasını qarışdırır. Azərbaycan Prezidentinin Naxçıvan Muxtar Respublikasına ayırdığı dotasiyalar yəqin bu səbəbdən Acarıstana axışıb. Binəvə xan neyləsin? İkisi də enində sonunda Muxtar Respublika deyilmi? Nə fərqi var ki, ya Naxçıvan, ya Acarıstan? Əsas odur ki, dotasiyalar Muxtar Respublikaya yatırılıb. Şəkillərdə Vasif Talıbovun böyük oğlu Rızanın Batumidə açdığı divan otelini nümayiş etdirirəm. Açılışda iştirak edən Rıza Talıbov bu otelin ona məxsus olduğunu da gizlətməyib və paylaşdığı statusda yazıb. Gəmiqaya Holding tərəfindən istifadəyə verilmiş Divan Suits Batumi otelinin açılışında Acarıstan Muxtar Respublikası hökumətinin rəhbəri cənab Arçil Xabadze, Acarıstan Muxtar Respublikası Ali Məclisinin sədri cənab Avtandil Beritsi, Gəmiqaya Holdingin rəhbəri cənab Rıza Talıbov, eləcə də digər rəsmi qonaqlar iştirak ediblər. Divan otelləri Bakıdan tutmuş İstanbula qədər dünyanın müxtəlif şəhərlərində fəaliyyət göstərir. Deyəsən, bircə elə Naxçıvanda bu otelin filialı yoxdur. Naxçıvan Muxtar Respublika vətəndaşlarının oğurlanan pulu ilə tikilməsinə baxmayaraq deyə Heydər Oğuz özünün Facebook səhifəsində etdiyi paylaşımda qeyd edib. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyi olarsa, işıqlandırmağa hazırıq.